Hər birinizi kanalımda salamlayıram. Kanalıma hoş geldiniz. Bugün bir neçə xanım izləyicinin xahişiyle qatlaşdırılmış südlə yağlı kremin düzgün hazırlama qaydasını paylaşıram. Qabın içərisinə 250 gram otaq havasında yumuşalmış kərə yağı əlavə edib, mikserin güclü sürətində ağarıb həcmi 2 dəfəyə artana qədər qarışdırıram. İstifadə etdiyim kərə yağı 82% yağlı kərə yağıdır. Kremi hazırlamamışdan 2-3 saat əvvəl südü də, yağı da çıxardıb stolun üzərində otaq havasında gözlətmək lazımdır ki, ərzaqlar ikisi də eyni temperaturada olsun ki, krem çürüməsin. Yağ ağardıqdan sonra üzərinə qatlaşdırılmış südü 3-4 dəfə əlavə edib, mikserin güclü sürətində qarışdırıram. Kremin üzərinə birdən qatlaşdırılmış südün hamısını əlavə etmək olmaz, az-az əlavə edib qarışdırmaq lazımdır. Kremin çürüməsinin səbəbi ərzaqların fərqli temperatura olmasındandır. Əgər ərzaqlar otaq havasında çox qalıb, krem hazırlayarkən krem duru alınarsa, mikseri kənara qoyub, qaşıqla asta-asta qarışdırdıqda krem gəlir öz yerinə düşür. Artıq yağ əlavə etməyə ehtiyac yoxdur. Əgər ərzaqlar fərqli temperaturada olub, krem hazırlayarkən krem çürüyərsə, ayrı bir qabın içərisinə qaynar su əlavə edib, krem qabını da içərisinə yerləşdirib qaşıqla qarışdırın. Gördüyünüz kimi çox hamar, parlaq bir krem alındı. Heç 5 dəqiqə keçmədi. Krem tez hazır oldu. Ərzaqlar eyni temperaturada olduqda krem də tez başa gəlir. Qatlaşdırılmış südlə yağlı kremin rəngi açıq sarı rəngdə olmalıdır. Çünki həm yağın rəngi, həm südün rəngi sarıdır. Qatlaşdırılmış südü aldıqda tərkibini oxuyun ki, içərisində süddən, şəkərdən başqa heç bir şey olmasın. Düzgün hazırlanan kremlə bəzək vurduqda bəzəklər formasını çox gözəl saxlamalıdır. Burada mən cupcake başlığı ilə belə gülləri bəzəklər düzürəm. İstifadə etdiyim başlığın nömrəsi 855 nömrəlidir. Bugünkü videom bu qədər. İnşallah ki, sizlər üçün faydalı bir video oldu. Əgər bəyəndinizsə, hər kəsdən xahişim bəyən düyməsini basaraq kanalıma dəstək olmağı unutmayın. Sağ olun, sağlıklı qalın.